Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Karınca köy. Karınca köy. Karınca karı köyə. Karınca köyə xoş gəlmisiniz. Dirgin Tasaptam kanalındasınız. Stray oyun seriyasına baxırsınız. Bilmirəm neçənci bölümdür, çünki bilmirəm neçə yerə kəsmişəm videoları. Yüce xatırlamıram. Ama ondan. Zurqlara giriş olmaz. No zurq zon, zurqsız zona. Yaxşı getdik. Buna baxın. Bura uydu. Nə qəşəkdir ola. Meyvələr. Aşağıda robot. Zibir xanadı da konkret bura. Ama çok qəşəkdir. Və uydu. Gedək. Görək nə deyir B12 bizə. Aha. Şu makine asistanlığını yaptığım bilim insanı da bundan kullanıyordu. Hastaydı. Bu son umuduydu. Makinenin içine girdi. Ama o sırada yanında değildim. Tek başınaydı. Ne yapıyordu? Kendini bilgisayara yüklədi. O zamanlar her şey farklı tabiydi. Yükleme esnasında bir şeyler ters gitti. Yüzlerce yıl içeride mahsur kaldı. Ta ki bir kedi ortaya çıkana kadar. Ne? Öyle mi oldu? Evet öyleydi. Bendim. O bilim insanı bendim. Ayda. Tam ben dediğim kim oldu? Ayda. Tüklerim biz oldu. B12'nin beyni əslində bilim insandır. Yəni alim bir insan bu dəqiqə B12'nin içindədir. Yəni öz şuurunu yüklədi maşına. Ayda. İnsandım ben. Mən də bir vaxtlar insan idim. Ben durup düşünməm lazım biraz. Allah şeye düşdü, baga düşdü robot. Düşünməlidir biraz. B12 insan imiş. Mən təxmin elədiyim kimi. Bax bu makine bilsiz nədir? Hibernasiya maşınıdır bax bu. İnsan bunun içində girir ki, məsəl üçün neçə il onun içində qalsın da, yəni xəstəliyin çarəsi tapılana qədər adətən. Adətən kinolarda falan belə məqamlar olanda onun üçün olur. Kinoda zaten serialda ki, girir içəri ki, xəstəliyin çarəsi tapılana qədər qalsın orada hibernasiya deyək buna. Özünü dondurma gələcək üçün. Hal-hazırda var elə bir şeyin o dəhşət bahadır və dondursan donunu açmağın bir yolu yox hələ ki. Yəni dondurmanı dondururlar ama yolunu aç sağ salamat heç aran məhv olmadan sənin donunu açmaq texnologiyası hələ ki yoxdur. Və deyir ki alim onun içinə girdi, özünüz oxuduz da. Nəsə səhv getdi. Robota bilgisayarın beyninə yüklədi və sonra da balaca bir dronun içinə yükləndi, pişik onu xilas elədi. Və indi təkərə düşdü bu dəqiqə robot. Aşırdı. Yeah. Tanış ol. Üzgünüm, ben durup düşünmem lazım biraz. Hiç konuşma havamda değilim şu an. Heç kimdən danışa bilmirik. Robot çortdadır, robot təkərdədir. İndi dərk elədi kim olduğunu. Ona görə heç kimlə danışa bilmirik. Tanış olacaq olmağına, amma dağıtdıq. Katastrof. Yaxşı, əsəbləşmə, getdim, sorry. Üzr say. Teman tutduz da uşaqlar. Robot prosto o qədər çortdadı ki, bu dəqiqə tərcümə eləmək istəmir. Çünki robot bizə tərcümə eləyir o birisi robotları. Android. İndi dərk elədi ki, sən demə insan idi vaxtıyla. Fikirləşin, yəni sona qalan yeganə insan, bizim bildiyimiz yeganə insandır. İndi gələcəkdə bilmirik, tapırıq ya yox. Və o da ki, dərk eləyir ki, robotun içindədir. Ala bilmirəm heçsini. Görürsünüz, robot təkərdədir. Bildim, neyse. Bir müddət robotsuzuq. Heç bir şey, gedək görək nə var, nə yox. Biraz burada da cırmaqlayaq dırnaqlarımızı. Şey bəsdir. Tanış olmaq ola bilmirəm onsuz da. Yəni istəsəm də ola bilmirəm.
Ətrafa gəzək görək nə var, nə yox burada. Heç birlə tanış olmaq olmur. Hoppanmaq falan olur. Hə, düz gedirəm. Onsuz da yuxarı çıxmalıyam. Oh! Zor. Yerlənsək. Yatmaq üçün yer, ok. Oradan bu tərəf. Yox, qaydaq. Deyəm, bunun üstünlə getmək olmur. Ay, sabah belə. Olmur. Hə, yuxarı qalxmaq olur amma. Hə, bizim gəldiyimiz yerdir. Yox, yox, düzdür, düzdür, düzdür. Başqa nələri unutdum? Bilmirəm. Ailəm, arkadaşlarım olsa gərək. Hər kəsə nə oldu? Öldü hamısı. Şəhərə açmaq istəmişdim, amma qurtaracaq kimsə qaldı mı ki? Alim şəhəri açmaq istəyirdi dünya üçün də, yəni insanları şey eləmək üçün, amma alınmadı. Çünki, yəni, deyəsən başa, deyəsən bədənə hələ də qalıbdı, sadəcə xəstədir deyə bədənini şey eləyə bilmir, də aça bilmir. Qabın içindədir o. Ya dedi nəsə səhv getdi, yoxsa deyən bədən ölüb. Nəsə səhv zəd şuuru yerindədir, prosto bilinmirdi, indi axırın olacaq. Və hər yerdə pişik. Bu da nə? Qorxdu pişik. Ah, balaca maşın. Hey! Transandantal meditasyon yapana kimsə dokunmaz. Haberin yoxmu sənin? Ah, sənsin demək. Şu çağrıyı aldığımızda Momo'nun yanındaydın. Sonunda tanışdığımıza sevindim minik dış dünyalı. Momo'yu və Doku tanıdığına görə biz düş dünyalılara aşınasındır. Dünyalılara. Onları özlüyorum. Onları, o anıları bana dinginlik veriyor. Momo varoşlarda kaldı. Doku'nu bulmaya yardım ettiği duyduğum bir de Clementini. O mərkəzdə şimdi. Dış dünyayı görmək istiyorsan səni oraya götürə biləcək kişi o. Şehirden ayrılmaq için bir plan varmış anlaşılan. İşte al bunu. Bu resmin arkasında adresini yazdım. Yeni öğe alındı. Aha. Merkeze ulaşmak için küçük köyümüzün tepesine tırman. Senin gibi hünerli bir varlık için kolay olsa gerek. Dış dünyaya ulaşmayı başarabilirsen bir ilki da başarmış olacaksın. Ha, bir ilk olasın da deyir. Bol şans dilərdim, amma ehtiyacın yox, səni insana inanıyorum. Çünki sən pişiksən, pişiyin şansı çoxdur. Şans da olmasa azından 9 dənə canı var. Kapanıb iletişimi kestiyim için affedersin. Ha, yəni deyir, çorta düşdüyüm üçün bağışla da. İnsanım ben, dünyadakı son insan, mühtəmələn. Amma şu halimə bax, nəyim qaldı? Çoxu şeyi hatırladım, amma nə qadarını unutdum. Ayda, bütün insanın ömrünü hatırladı. Nələrsə unudub deyir. Clementini bulabilirsək hafizamı geri kazanabilirim. Səni də evinə götürə biliriz. Aşağı dönüb bakıcı botlardan daha fazla bilgi alabiliriz ya da irəliyib mərkəzə gidə biləriz. Gəlin biraz məlumat alaq sonra. Bu nədir? Ay ya Allah, buna bax. Baltazarın da xoşuna gəldi. Özünü şey edib, televizorlara qoşub gəl şey də bu, meditasiya edir. Neysə, köyün lap başına çıxmalıyıq, lap yuxarı və yuxarıdan deyir, davam eləməliyik, Clementini tapmalıyıq. Eləməyini elə eləyəcəyik, amma, bir dənə amması var. Mən istəyirəm tanış olum. Şu yemək iyrənç bir şey aslında, amma buralarda bir bunu bulabilirsin. Bu çöpü böyle yiyəyək, onunla ön kasamı söküb atmam gerekəcək ki, qoca kişi kimi deyinir bu. Salam mələk. Ramen J45. Ha, ramen satır bu. Ye. Buna bax, grill falan. Grill falan, yaxşı başa düşdüm. Neyse, hara gəldim, verdişdi işte, də, yəni dırnağımı itiləmək. Deyəm, buradan yuxarı getməyin yolu var olmağına, amma mən istəyirəm aşağı düşüm. Bilirsiniz niyə? Gidək aşağıda robotlardan söhbət alaq. Bir de orada çiçek var, çiçekten götürək. Robot götürmürdü, indi robot özündə, hə. Aa, selamlar, bir ziyaretçi görməyə uzun zaman olmuşdur. Şu kahrolası zülflər haricində təbii ki.
Aha, o deyir zurqların gücündən kaş istifadə edə bilərdi. Bu kimdir? Büyüyüncə Clementinə teyze gibi harika biri olmaq istəyirəm. Ben de onun gibi kaşif olmaq istedim, ama büyüklər karınca köy dışına çıkmamamı yasaklandı. Bu uşaq robotdur. İlk dəfə də uşaq robot görürəm. Getdik. Deyəm, buradan hardan... Mən bir ağacın başına... Ha, bura gəldiyim yerdir. Ha, lap aşağı düşdüm ki, mən... Orada bir ağacdan rəngli çiçəyi götürmək istəyirəm. Bu nədir? Beyaz boyanın 900'dən fazla tonu olduğunu biliyor muydun? Kimsə çaktırma, ama kendi boya tonunu üretiyorum. Adı da çöp beyazı olsun. Öz kraskasını ixtir edir. Tanış. Aha, yaxşı, yaxşı. Yuxarıda kraskalar görürüm. Bunları salmalıyam. Bunları salmalıyam. Çıxa bilsem o tarafa. Çıxa bilmirəm. Çıxdım hə? Sal. Vso. Vso. Mənə burası maraqlı, belə belə elədim. Sonra bunu eləyəndə rəngli olacaq. Yox, olmadı. Bir şey də ona xoşlamadı. Nəsə, gəlin burada bir rəhli çiçəkdən götürək. Daha insanları tapmağa ehtiyac qalmadı. Bitkidən al. Nə vaxtsa lazım olar. Nə vaxtsa, nəyəsə, bilmirəm. Lazım olmasaydı qoymazlar ora. Sən kim sanamıq? Zız elektrik zürkülər hər yerdə. Ah, yuxu görür robot. Qəşəng. Bu nəsə yeni bir şeydir. Nəysə, insansız o qədəm qalıblar ki, insan olmağa başlayıblar. Yəni, bir növ insan vərdişlərini yenilənməyə başlayıblar. İnsan yox. Başa düşdüsünüz. O tərəfdən gəlmişdik. Siz heç nəyə qaçılmaq istəmirəm. Bilsiz gülməli olan nədir? İndi yadım. İndi belə indi dang elədi beynimə. Robotlar axı rəng seçə bilmir. Ya robot nətər rəng ixtira edir orada, o nətər orada ağ rəngin 900 çaları olduğunu bilir. Yoxsa bütün rəhləri eyni görür deyə deyir 900 çalı. Aleksandr. Aha, yaxşı. Qəribədir. Deyəm, bununla danışdıq. Mənə bir siz nə maraqlıdır? Buna baxın, aşağıda bir dənə robot var. Düşməyə yer var burada. Buradan sonra... Ha, bu robot mənə maraqlıydı bayaqdan. Orada 2 dənə idilər. 2-dir. Mən birini görmüşdüm. Burada əkin əkirlər və qırmızı çiçək var. Qırmızı çiçəkdən də götürüm. Nəyəsə lazım ola bilər. Tanış. Kimləri çöpdə, kimləri çöpdə geçer, benisə hazinə derim. Kimsə deyir zibirli, mən də xazinə deyirəm. Moka. Kofi adına oxşuyur. Qırmızı çiçək götürdük. Mor bitki. Qırmızı bir də bənövşəy, yoxsa nə gedir, roz vurək. Bunu da götürdük, yaxşı. Başqa bitki rəngi var. Başqa bitki var, ümumiyyətlə. Bir dənə hərrənək fırlanaq görək. Ətrafa baxaq. Başqa bir şeydir. Amma əskədə də bilmir ya hansı ətrafa. Bir istiqamətdir. Gidək görək. Buradan aşağı düşməyə yer var. Bəlkə bura nəsə qatmaq olur rəng olaraq. Neyse, yaxşı, ok. Gedək, gedək yuxarı çıxaq. Çünki dayı bilmirəm, başqa heç nə yoxdur. Bildiyim qədər. Eləyə biləcəyimiz bir şey yoxdur. Çiçək deyə götürdüm iki rəngdə. Nəyə lazım ola bilər deyə heç bir fikrim yoxdur. Bir şey lazım olacaqmı? Gedək köyün başına çıx... Deyəm, buradan çıxmır köyün başına. Şeyin başına. Çıx görüm.
Çox maraqlıdır, açığı deyim. Həqiqətən də mənə çox maraqlıdır. Qoy bir dənə də buna sıralanaq. T. Buranı bildi, bura heç. Çıx buradan bura, buradan bura. Buradan da bura. Bəlkə yuxarıda nəsə missiya var çiçəklə bağlı ya oyunun sonunda. Çox fərziyələrim var, amma heç birini bilmirəm hələ ki. Buradan belə, buradan belə. Ən məntiqlisi budur. Bəzi pilləkənlərdə əlavə karton var. Ah, buna kömək eləməliyik onda, hə? Bunu da ağ bitki olacaq. Ya yox. Tanış. Salam dostum, nasılsın? Clementine teyze bizə gün işığı görmədən yaşa bilən özəl bitkilər yetişdirməyi öyrətmişdi, biliyor muydun? O bitkilərdən de bir koleksiyonum var. Görmək istər misin? Halə bazı rənglər eksik amma. Bir sarı bitkim, bir tane kırmızı ve evet bir de mor bitkim eksik. Küçük ve çevik bir olsaydı bu bunlardan getirseydi keşke bana. Al da sana şey bura vermeliyik. Al sana bundan. O bitki çok nadirmiş diye duymuştum. Çok sağ ol. Diyeni de bulabilir misin benim için? Lütfen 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 al bu da. Aha diye bir tane de sarı çatışmır. Qəşəng sarını hardan tapım? Sarın yine kim karşıma çıkmamıştı hiç. Qəribədir. Aha deyir sıkıldım. Clementin teyze buna dərs zad verirmiş. Qəşən sual. Sarı bitki hardadır? Maraqlıdır. Buradan yuxarı çıxaq. Bəlkə uzaqda hardasa yuxarılardadır. Sal bunu aşağı. Bunu da sal aşağı. Oh, bu neydi ala? Aha, aşağı yol göstərir, bir də yuxarı göstərir. Yuxarını başa düşmədim. Ha, yox, buradaymış. Bir dənə baxaq, yuxarıdadır mı sarı? Apta aşağıda, yox, aşağıda, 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 aşağıda. Aşağıdaymış sarı, bax, dana. Düş, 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 düş. Mənə maraqlıdır, bu nə verəcək bizə? Sarı bitkini de versek. Ora yok, ora yok, ora yok, ora sərf eləmir. Bax, görürsünüz üst tərəf. Hə, şu buradan. Sarı bitkini de al. Şu. Bu kadar məsələn bəhs etmiş. Sadəcə burada diqqətsiz elədik. Burada çıxmadıq bura. Düşmədik daha doğrusu. Düşməyə heç çalışmadıq. Çünki bilmədik orada düşməyə yer var. Onun yerə də görməmişdik. Mən ümumiyyətlə sarı bitkini görməmişdim. Görsəydim elə birbaşa onu da gedib götürərdim. O birisi bitkilərdə olduğu kimi. Deyəsən bu şəhərdə bircə dənə budur tapşırıqdı əlavə. O da yan tapşırıqdı. Al. Bu rəngə. Hə, hapsını bulmuşsun. Çox sağ ol. İşte al rozetim, ödülüm. Oh! Rozet verdiler bize. Buna bak. Bir tane de nakleykan var üstünde. 1, 2, bu taraftan da mahnı. Qəşək. Çoxlu şeylerim var. Znaçoklarım. Getdik. Buradan belə, buradan yuxarı. Hatırladım ki, hədəfimiz Clementini mərkəzdə tapmaqdır. Mərkəz dediyimiz şey nədir? Hələ də başa düşə bilmirəm. Momo'dan bir xəbər yoxdur, amma təəssüf ki, Momo deyir orada hardasa qaldı. Z robot onu dedi. Z Baltazardı nədir o dedi. Aa, bura getməliyəm. Lap yuxarı yox. Yaxşı. Ha, elə bildim şıx yandırmalıyam. Kat səhnəymiş. Can, ay Allah. Ürəyim gedirdi bunu çıxartdığı səslərdən ötürü. Hə, burada nəsə var lazım olan. Bu nədir? Clementinin rəsmi. Yaxşı. Yaxşı, yaxşı. Bura qayıtmalıyıq.
Hələ. Bura görürsünüz tok aparır. Sadəcə olaraq bizdə ultra bənövşəyə yoxdur. Yəni eşidirəm səslərini uğraşların. Baba çıxacaq bax indi. Ah metro. Quyruğunu qaldırmağını gördünüz bir şeyin. Çox şirin idi. Bak bir metro stasyonu bu. Ha, nə var indi metro stasyonudur bu. Belə bir ulaşım yönətimi olduğunu bile unutmuştum. Bununla şehirdə istədiyin yerə gidə bilirsin. İnsanlar işə getmək üçün bilinərdi buna. Ben de binərdim. Həm də hər sabah ailəmə gülə gülə deyib evdən çıxdıqdan sonra. Ay Allah. Hatırlıyorum. Onlar için yapıyordum bunu. Ama hiçbiri yok artık. O kadar uzun zaman önceydi ki bu. Ayda kədərlidir. Çox kədərli. Dış dünyayı görmək istiyorlardı ama artık bir önemi var mı bunun? Bunlara ne oldu? Herkese ne oldu? Bu belə bilmir insanlara ne oldu. Her neyse. Mərkəzə yaklaşık artık. Şu Clementini bulalım hadi. Elimizdə fotoğraf var. Buralardakı bakıcı botların bazılarını göstərib sora biliriz. Bizi doğru tarafa yönləndirirlər belki. Ha, burada botlar var. Şey demiyorlar ki çatmışıq ki oyunun sonuna. Ha? Yoxsa? Ya yox. Çox kədərlidir. Deyir, çox uzun zaman bundan öncə deyir, ailəm üçün eləyirdim buna. Hamısını şəhərə açmaq istəyirdim ki ailəm xarici dünyanı görsün də dış dünyanı. Amma deyir heç biri yoxdur artıq. Heç birinin önəmi yoxdur. Üstündən çox vaxt keçib, dəyişə çox vaxt keçib. Min illər də bəlkə vaxt keçib. Min illər inanmıram, amma 100 illər rahat keçib. Bilirsiniz maraqlı olan nədir mənə? İnsanların meyitləri belə qalmayıb. Yəni sümük, ya hansı insan qalıntıları qalmayıb. Bu bakteriyalarımı yiyib bunların hamısını? Yoxsa bu insanlar tam başqa yerdədir mi? Yoxsa robotlar bunları basırıbdı mı? Heç bir fikrim yoxdur. Oh, insan dili. Metro. Qəşək. Qəşək, qəşək. Mən həqiqətən bilmirəm insanlara nə olub. Buradakı adam da bilmir nə olub. Yəni robot adam. Robot adam B12 deyə qutarsın. Yəni ona adam deməyək. Adam deyək yaxşı. Ya da deməyək. Nə bilim deyək demək bilmirəm. B12. B12 belə bilmir insanlara nə olub. Hatırla. Bu nə də la kitablar. Bir sürü kitab var burada. Turing testing mirası, yapay zekanın etiği. Bunlardan bazılarını tanıyorum ben. Kitablığım var mıydı benim? Kitap kokusu ve sayfa çevirme hissi gibisi yoktu. Hatırlayıram. Bir duygu hissettiriyordu. Rahatlık gibi adeta. Düzdür. Bir kitap biriyle zaman geçirmek gibiydi. Düz deyir. Bir kitap bir insanla vaxt geçirmek gibi bir şeydi. Ve deyəsən iki tane hatıranı itirmiş ya arada. Şeydi. Yani hakikaten de kitap okumak başkadır. Adam deyir. Yani o kitap okumanın. Kitabın verdiği o kitap kokusu. Kitap hissi başqadır. Və həqiqətən də mən elektron kitab illərlə oxumuşam. Amma yenə də özümün şəxsi kağız kitabxanam olub. Vardı indi. Can utandı bax. Ledoc. Ledoc. Ledoc nə istəyir? Ledoc heç nə istəmir. Ledoc. Ledoc elə bil... Nə bilim, ola nə deyim ona? Neyse gidek. Bu nedir? Çevir. Metro pandemi kısıtlamaları nedeniyle kap... Metro pandemiye göre bağlanıp... Lütfen girmeyin. Kural ihlalleri ağraştırın. Pandemiyanın 50. dalgası gedirdi. Ayda. Yaxşı deyir metro pandemiye göre bağlı. Oha! Oha, metro şəhərə gəldik ki biz. Bildiyin şəhər metrodur. Buna bax. Bildiyin metro şəhər. Oy, bağışlayın, söhbünüzü dərt etməyin. Neko Group hər şeyi hall edər. Neko Group sıçıb da bu dünyanın axırına denir. Sana 5 şey söylədim. Yox, ortalıqda koşturmazsın böyle. Çox təhlükəli. Şuna bax.
Böyle bir robotu ilk kez görüyorum. Çok yumuşak görünüyorsa. Ben robot değilim ama. Aranan kişiler ekranındaki değil mi, öyle mi? Başkasına sor sen bunu. Yosh ile uğraşmak yetiyor zaten. Başka bir şey de. Yosh bu da. Atası uşağını ile bir şey paz deyir. Burada da kimse... Burada da kimse nerede... Aranıyor. Clementine düzen bozan. Dış dünyalı. İsyancı. Görüldüğü an ihbar edin. Ah! Clementine aktarışladı ki. Niye? Deyirəm də insanlardan yaxşı şey götürməzsiniz bu boyda robotlar. Diyan, bunlar əməli başlı icma qurublar ki burada. Tanış, polis, kimliyinizi bildirin lütfən. Əmirlərə uyub yoxsa hapsiyata formatlarız. O, formatlamaq qorxusu. Bırakın beni lütfən, aradığınız kişi deyilim ben. Clementine arayorsanız, əgər rezidansda saklandığından eminim. Ha, rezidansda deyir aradasa. Ah, Clementine. Neyse, Clementine aktarılır. Bura nedir belə? Alt katmana erişin tehlikeli organik hayat dolasıyla kısıtlanmıştır. Lütfen bu bölgeden uzak durun. Ok. Ok, ok. Ama. Bunun arkasında nesi var? Ah, kimse var. Kimse gizlenir. Can! Ayda ona bak şeydi, kədərlidi. Niye? Ve mənim naliyyat verdi. Aşağıdan gelen sesi duyuyor musun? Bir gel git bu. Geliyor, geliyor. Bu şehir bana musallat oluyor. Benimle dalga geçiyor. Ne olur bala, xəstəsən. O, Clementine ha? Evet, eskiden onunla takılırdım. Ama o gitmek istedi. Rüzgar gibiydi. Geldi geçti. Aranan kişi o artık. Çok ağrıma gidiyor bu. Şş, duyuyor musun şunu? Geliyor, gidiyor. Xəstəsən. Sıraladıqca, buna başın qabağı yoxdur. Başı xarab olub ona görə də. Buna bax, onun yanında da bot var nəsə. Bax, anılar var, ikisini bıraxmışam, içinə bəhməz. Bax, ikisini bıraxmışam yenə. Ola bilər, qaçanda ardasa görüb, olub, ya da ki, diqqətsiz olmuşam. Lazım olsa bunları axtararam, ya da internetdən baxaram nədir bunlar. Vaxt itirməyir çünki. Burada 5 dənə xatirə var. Bax, biri buna bax, buradadır. Divar kağızında. İpucu da verir mənə. Biri nəsə qəribə yerdi. Bura nəsə mavi işıqlardı. Platinlər. Biri də gözlə, gözlə, gözlə. Bəlkə görə bildik. Nəsə mavi işıqlar. Konfeti olan yerdi nəsə qəribə. Bu bilmirəm nədir. Yazı var yanında. Bu açıq aydın divardır. Bu da nəsə stolun üstüdür. Aha. Yaxşı, tapmağa çalışarıq. Buna baxın. Polisin də dronu var. Nəysə, nəysə, nəysə. Qobdan çıxaq bura. Buralarda nəsə ola bilər. Çox qəribə balaca yerdir. O tərəfdə çıxmağa yer yoxdur. Hə, prosto qutular yerləşir, pis yox, adam zadı yox. Yəni adam deyəndə robot nəzərdə tuturam, məlum məsələ, adam onsuz da yoxdur. Maraqlıdır, divar. Divar bax, bunun kimi divar idi. Ay da, bu nədir, hala, Chinatown deyilə bil. Mərkəz. Catwalk mənə nailiyyət verdi, bir dənə də yəqin çatdığıma görə yarasa. Mərkəz buraymış. Mən elə bilən başqa yerə gedəcəyik hələ. Hey, işə çıxıyorum ben. Sonra görüşürüz. Tamam, tatlım. Növbətçilərə diqqət et. Səbəbsiz yerə tutuqluyorlar milləti. Endişələmə, bəbəyim. Hə, burada da boşuna insanları tuturlar, prostayı döyürlər. İnsanları dediyim robotlar, uşaqlar. Səhv salmayaq. Sən kimsən amıq? Biz burada da cırmaqlayaq. Hə. Gəlsənə də tanış olaq. Bunu bir düşün. Yarın kolumu başqa bir robotik kola dəyişdirsəm, ertəsi gündə digər kolumu dəyişdirsəm, sonra da gövdəmi falan nə varsa hər parçamı tək-tək dəyişdirim, yazılım güncələsəm, şu an konuşduğum robotla aynı robot olur muyum? Bax, bu dərin fəlsəfi sualdır. Gəmi məsələsidir. Deyək, əgər bir gəminin parçalarını növbə ilə dəyişsən, məsələn, bir gün
bir taxtasını, o birisi gün başqa taxtasını falan falan peşməkən. Bütün gəminin bütün hissələrini ayrı-ayrılıqda dəyişəndən sonra həmin gəmi olarmı o? Belə bir fəlsəfi sualdır. İndi robotlar öz fəzasında, öz qavramında, öz dünyasında onu biraz özünə uyğunlaşdırıb sual veriblər özlərinə. Bu arada bilirdinizmi ki, oyunlarda güzgü söhbəti ən çətin söhbətlərdən biridir, ən ağır söhbətlərdən biridir. Və burada bu yolun həll eləyiblər. Bir növ bax fikir verin ki, belə qəribə bir effektlə. Bəzən elə olur ki, buranı render eləmək üçün prosto dünyanı kopyalayıb, tərs fırlayıb qoyurlar, orada güzgün o bir tərəfidir göyə. Ya güzgü də əks olunur. Simetrik şəkildə. Bu Clementindir. Neyse, bu şəhərdə biz çox foranacağıyı məncə. Çünki bura dəhşət yerdir, deyim sənə. Ah, Neko Group fabrikası. Yaşayırsınız hala siz hələ. Çevir. O yara yetkisiz geçiş yaşaqdır, növbətçilər falan zırtpırt. İçeri girməliyik məncə. Buralar nə dala belə. Bu əvvəlki şəhərdən də qarma qarışıqdır. Məşğulum, nə istəyirsən? Blazer ilə konuş. Göz, uza. Nə uza? Oha, yəni oha. Oha! Holoqramaza da bax. Gözdə qaydacam hələ, gözdə. Bu nə də? Tanış. Nəyis, şahit edirlər orada ikiniz. Ya, xoşuna gəldi bunda. Sən niyə şarjın qutarıb? Bunun zərət qas qutarıb. Bunun zərət qası nətə dolduraq, ə? Ya lazım deyil et. Çevir. 2458 kod. Edoc yazıb ora, amma Edoc tərs vuranda kod deməkdir ingilisində. Ay, yazı yadımdan çıxdı. 2458 2458 Görək nə var onun içində. 2458 24, 58, 85, 42. Tərs idi şəkil ona görə. Rozet incələ. Yeni öyə alındı. Kedi rozeti. Hoppa, buna bax. Uyda, nə zor da bu. Cyberpunk stilində şey, rozet. Rozet dediyimiz o şey, nə də alanı adı, şeyin zibilin adı, yadından çıxır hər dəfə. Siz onda mən polisəm indi. Aha, bu nəsə döyünür burada, amma heç o həll eləyə bilməyəcək bu problemi. Nə bilim, cəxt elədim. Cəxt elədim, dedim bəlkə rozetlə mənə başqa cavab verə. Vermədi. Bura çıxmışdıq. Mən bir siz mənim bu dəqiqə maraqlı olan nədir? Xatirələr. Ay, səhv. Mənə bir dəqiqə maraqlıdır, xatirələri ardından tapa bilərəm. Bunu keçməyə yer yox. Buradan da getməyə yer yoxdur. Qəribədir. Buradan bu tərəfə keçməyə imkan yoxdur. Ay, yox, bura keçməyə imkan var imiş. Bura keçmək imkan varsa, deməli burada nəsə var mənə lazım olan. Yaxşı. Heç hər yerdə yazıb ki, dollar olmaz. Buna da qırmızı. Qırmızı küçələr. Telefon şeyləri. Bu da kiminsə qapısı.
Sən kimsən amıq? Aşağıdakı şəhərdəyim idin. Orada bir arkadaşım vardı Fifi. En son görüşəli asırlar oldu bəlkə. Fifi ilə bilmirəm, bəlkə də görüşmüşəm. Bunun içində var, yox. Bu lazımlı bir şey yoxdur. O İmino şəhərə mənsub bir xüsusiyyət idi onda. Nice. Mən qorxuram ki, arasa gedərəm vaxtından əvvəl. Xatirələr qalar elə. Yaxşı, yaxşı. Çox böyük deyə şəhər. Sojiro. Bunlar da Japon dilindədir, nədir? Glock. Glock, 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 glock. Nice, damn. Bu, Allah, şəhəri gəzirsən, gəzdikcə qutarmır. Biliard. Oyunun ən iyisi olmaq üçün Aimbot nişangah indirməyi denedim, amma virüslə çıxdı. Nə, deyir Aimbot yükləmək istədim. Aimbot yükləmək istədim, deyir. Alınmadı. Üfso. Üfso. Sən kimsən amıq? Bu yenə dək var olmuş, bəli oyunda uzanmamışam, amma bu kadını daha öncə görmüşdüm qalib. Nə qədər eski makina varsa hepsini sorub soruşduruyordu. Aha. Nəsə deyəsən yaxınlaşdıq. Eski maşınları soruşurmuş. Güzel rəsim, nəsə eyni şeyi soruşur. Mahnı qoy, Sən kimsən? Aha, eyni suallar, eyni cavablar verirəm siz. Nə verim deyirsən, hə? Rezidansda oturuyor, deyilmi? Rezidansda oturur qadın. Bir şey, Clementin deyir. Clementin rezidansdadır. Düş görüm yerə. Yerə düş. Getdik. Buralarda nəsə var mı? Oha. Yenə pişik. Ama pişiklərlə bağlı şeyləri nədir bunların? Pişikləri yaman bağlıdırlar. Hə, buradan sonra... Buradan sonra heç bir şey. Gözləyəm o tərəfdə çıxış var idi gözlə. Çıxış yox, tullamağa yer. Bəlkə bunun arxasına keçə bilirik necəsə. Yox, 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 kəşf eləyirik. Hələ ki şəhəri kəşf eləyirik uşaqlar. Hələ ki şəhəri kəşf eləyirik. Qoy görək. Hara var, nə var, nə yox. Bərbərxana? Təkcə başı qalıb onun. Aha, deyir, dükkanımdan çıxdıqca həmən sağda. So, Clementin yerini bilirik. Bilməyinə bilirik, amma sual. Ora mı gedirik birbaşa, yoxsa yox? Məncə yox hələ. So, bu da bizə dedi haradadır. So, getdik də onu da çıxaq. Həmən sağda dükkandan çıxdıqca. Buran deyir. Ay Allah, buna bax, qızağına gəldi, uzandıq. Can, ay Allah. Sən bu səhniyə var, robotun da xoşuna gəldi. O da vecinə deyil, prost. Can, bu pişikdəki rahatlıq lazımdır mənə də. Nice, nice, çətindir, çətin. Mənə maraqlıdır ki, bütün bu xatirələr harada olacaq. İslik salıyor. Aa, bu nədir? Divar. Çevir.
Bunun kimi bir divarı idi o. Aa, Resident Evil buradır. Resident Evil buradır. Şo, Resident Evil bildik. Robotun baktığı düz yer. Siz buna bakın. Aa, bu ne de? Ora giriş yoktu. Bak, iki tane bot var. Ay, görsüz koymuyorlar. Bak. Bu ne de la? Bunlar burada ne garipler? Utopia adı nedir? Bura nedir böyle? Aha. Deyir ki, öyle prosto getdiyim yerde mənim üstümə növbəti qışqırdı deyir. İllərlə belə şey qəbul eləmirdi. Nətər oldu indi qəbul edirik. Deməli burada üsyan qalxacaq. Başa düşdüm. Burada üsyan var. Bildim. Bu ne deyir? Günün menüsü kuru hava ve bir de kase birinci kalite sıcak yağ köşek. Menüları zat da var. Salam. Ah. Salam Rek. Bu akşam sizin için ne yapabilirim şef? Al. Gerçek parayla ödeme yapsanız olmaz mı? Aha, ben buna neyse vermeliyim demeli. Paradan zattan. Burada neyse var. Burada neyse yoktu. Ya var. Xatırlar zat elə her yerde eyni inə şəkildir. Getdik. Gedək. Düş getdik. Onu çevirdik. Resident Evil burad. Mən elə gəlir. Burası Resident Evil gedənə qədər biraz ora bura gedik gəzək. Burada olduq. Ha, burada bayaq domino şey ne de onun adı, bilyarda oynuyorduk az qalıb. Ora girməliyik. No, yaxşı. Buna bax, adam paltararını zadla maraqlanırlar. Carmok. Salam elək. Boyun bağı. Paltarar. Satıcanı bəs. Satıcı heç yoxdur ki. Hə, yox, var içəridə. Nədir burada? Nə bildim, nəsə çıxır. Bu kimdir? Heç oxumadım. Ya oxuyamıram yazını. Elə bucaq altında dayanıb bu da. Düş görüm. Nəsə, qoydan belə baxaq. Buralarda nə var? Kitara. Oha, kanisterdən kitara. Də pəncərə çıxış üçün. Bu paltar geyinir bu. Öyə yerləşdirir. Bu nədir? Kaset. Kaset hansı da yoxumuzdur. Buralar harada? Maraqlıdır. Buradan belə yuxarı yol var. Nəhayət yuxarı yer tapa bildik keçməyə. Azından şəhərə yuxarıdan baxaq. Buradan belə. Elə də tikanlar qoyublar ki, elə bil nə bilim, gəlib nə girəcək buranın şeylərinə, binalarına. Əslində zurqlardan qorunurlar deyə. Normaldır. Ama qəşəy mənzərəli yerdir, ha, məhz. Məsələn, gəl indi buradan düş.
Bu tarafa da tullanmak olmuyor. Bir şey onda düşürüyor aşağı. Buradan böyle, buradan kaydı. Aşağı, aşağı, aşağı. Gedek, hatırladım ki, xatirələri axtarırıq. Bəli, hatırladıram ki, xatirələri axtarırıq. Gedek görə xatirələr aradadır bu şey. Deməli, xatirələrdən biri mənə elə gəldi ki, buralardadır. Buralardadır. Və düz hatırladım, çünki daha doğrusu düz tapdım, çünki burada nəsə qəribə bir ab-hava var idi. Yuxarı baxdım ki, orada boşluq var, çıxdım yuxarı. Güzel yermiş burası, yumuşacıq yastıqları və ya söylə soğuk bir içəriyə tadını hiss etmək üçün nələrimi verməzdim indi. Bu drone çox işə yarıyor, amma kendi vücudumu özlüyorum. Hiss etməyi özlüyor. Canımın acmasına hatta acıqmayı belə özlədim. Bir faydası yox biliyorum, amma birazcık daha kalsak olur mu? Beni dinlediğin için teşekkürler. Şimdi hazırım. Cani, gördün robot deyir biraz burada qalaq da. Şey, yaxşı gedek bəsindir. Sevindim bəsindir. Ay Allah. Gedek növbəti xatirəni. Xatirələrdən gözə görüm nədir, hansıdır? Bu buralar, bunlardır. 4 tane xatirə var əlavə. Neyse, gedek axtaraq. Bilirsiniz nəyin fərqinə vardım? Buna baxın. Qaçırsan i göz də yox, alınmadı. Qaçırsan i nova. Yox, alınmadı. Gözləyin. Sürüşür, axtırır bir şey. Buna bax. Niyə axtırmadı? Ay axtırır. Nəysə alınmadı. Bayaq axtırdım 2 dəfə. İndi nəysə alınmadı. Çox pis içimdə qaldı. Bir şey axtırır. Bildiğin axtırıb şey. Aha, burada yuxarıda nəsə var. Oğraşdı nəsə gördüm yuxarıda. Sağ görüm bunu. O, xatirə. Digit. Xatirə. Qəlyan. Yox, qəlyan deyil, şamdı nədir? Şamdan. Berber dükkanı insanları bir araya getirən bir sosialləşmə mərkəzi gibiydi. Konuş, şakalaş, sırlarını paylaş. Eğlenceli yerdi. İnsanlar getdiyin çox sonralar bile bakıcı botlar dükkanı açıq tutular. Qıldır, saçdır. Bunlar başarılı bir berber dükkanı için illa gerçekli deyilmiş meğer. Nesə bir qəribə şeyler. Nesə gidip bir dənə də xatirə tapdıq. Devam edelim. Növbəti xatirə buradadır. Bak, fikir verin, bura bir dəfən gəldik. Amma yuxarı baxmadıq. Sən demə, burada qırıq yer var imiş keçid üçün və burada xatirə. Niyə burada gizlədiblər, baş aça bilmirəm yəni. Bunu internetdən baxdım açığı desəm, çünki nə qədər eşələrdən axtardım, şey eləyəmədim, tapamadım. Robotların insan işlərinə və davranışlarına özəndiyi görmək çox ilginç. Bura köftə sokaq yiyəcəkləri McDonald's'ı deyir. Nəsə bir şey var idi, fast food yeri. Getdik. Bəzi yerlərə artıq internetdən baxdım, yəni məcbur, çünki tapılmır. Yəni çox çətin tapmaq. Şəhər də basırıqdır. Vabşi bilmirsən nə hardadır. Nəysə, gedək bəs. Xatirələr üçün mənim mazgı ilə də açıq desəm. Vaxt çox alır onları axtarmaq, tapmaq. Bir ikisini internetdə tapdım. Qalanları, vəsəl mənə ehtiyac. TikTok'un logosunu oxşur, belə bildim. TikTok var idi o vaxt. Sən kimsən? Amma öncə benim için bir şey yapman gerek. Hə, növbətçilər bizi izləmək için 4-3 güvənlik kamerası kurdu. Bu hiç hoşumuza gitmiyor. Kameralarda kurtala bilirmişsən? Aha, deyir kameralar məhv eləmək lazımdır 3 dənə. Bax. 3 tane kamera ve müldürüm mənə reaksiya vermirlər. Gedek kameraları məhv eləyik. Gedek. Day bunlarla danışmıram. Aha. Hanı kameralar? Buradan görünmür. Niyə? Görünməməyi normaldır. Yani orasını tutdum. Yox, bu bir. Bu birinci kamera, bu getdi.
İkinci kamera bu tərəfdədir. Bunun üstünə buradan tollanmalıyam. Bu belə. Üçüncü kamera incəniz buradan görünürdü, amma indi görünmür. Deyən, ha, üçüncü kamera oradadır, görmürəm. Unutdum haradadır. Lap yuxarıdadır mı yoxsa? Yox. Köpdən qayda aşağıdan baxaq, üçüncü kamera haradadır. O şimdi deyir ki, gördünüz də teman nədir? Robotlar, robot polislərlə adi robotların arasında bir dəqiq qırğın var, təzyiq var. Aa, o başda. Bildim. Robotlar adi robotların bir növ başını oynatır, incidir onları. Adi robotlar da üsyanı hazırlaşır, böyle başa çıkıram. Burada buradan çıxırsan, bura çıxırsan, buradan bura. Şu, mən indi kaset verəcəyədim. Ama niyə verəcək bilmirəm. Orada bir dənə aparat vardı, ona görə kaset bəlkə. Orada kaset qoyulacaq yer var idi. Açın görüm qapını. Kim var burada? Bu gürültü ilə böyle, neyse. Gedek. Burada konkret bilirsən robotlar cana yığılıb. Bu kimdə ara robot dalaşır. Ah dalaşırlar. Bunu ayağına sığallamaq olar. Başlarını qatmaq için. Yox alınmadı. Dalaşırlar dedim. Belki başlarını qatsın. Qatım. Qəşək. Aferin sana. Yapa biləcəyini düşünməmişdim. Peki işte ödülün al. Hakkıyla kazandın. Kaset. Bu kim dala? Neyse, qəşək. Sen kimsin, narkoman? Ala, sen başına ne? I'm this, beam this, I'm this, ne? Yaxşı, this. Mən də this. İndi ne deyək? Clementini buralardan tapmalıyam, ama haradadır? Ya rezidensiya buranı nəzərdə tutur da rezidensiya. Neyse, gözü görüm. Buradan yuxarı çıx. Kaset verdiler, qayıdıb axtararıq. Orada bir dənə yer vardı. Bayaqki yerə baxarıq. Ya burada da eləmək olur. Ama yok, bunun içində kaset var. Ama o birisində kaset yox idi. Konkret kaset koymaq istəyirdi. Sevimli səslər çıxaran bir dört ayaqlı. Güzel konsept. Xoşuma getdi. Arxada bir adres yazılır, tam burası deyir. Şu düz gelmişti onda. Mesela kalır tapmaq onu. Aa, bu tane. Bu birinci çıxaq. Ya da yox, gir gir gir. Clementine onun içindədir 100%. 100% buradadır Clementine, ama 1000%. Nəsə var, xatirələrdən nəsə var, yeməli, içməli. Burada nəsə var, balaca otaqda. Kapı bağlı. Burada heç, velosiped falan. Salam mülük. Clementini axtarıram. Qurt deyib pişik yazıq. Qız özü şokda. Sən növbətçi sandım, neyse, kimsin? Nə istəyirsən? Şey, Baltazar'ın dostuyam. Bekles, Baltazar sonunda birini göndermeye karar verdi demek. O halde yeni acemimiz oluyorsun galiba. Acemimiz nedir? Hiç büyük sayılmasın. Lağımlardan geçmeyi nasıl başardın ki? Epey hinelli bir şeysin anlaşılan. Karınca köyden çıktığımdan beri dışı dünyada giden bir yol arıyorum. Ama nöbetçiler her an teknikte. Ama madem buradasın yardım edebilirsin. Beni izle. Afşo Clementin. Clementini tapdıq. Ne bir şey gördü bura? Mavi ışıklar görürüm, xatiri olmasın. Üstümdeki şey yaxşı geçek görünür, rezna çok. Rojetti nedir o? El de mahnı koyular, vabşe böyle. Ne bileyim, ambient mahnısı gelir, buna gelir. Aha yaxşı gözde, sen yanında gidersen, tələsmi. Bir tane buralara bakın, buralarda ne var, ne yok.
Tırmaqla çıxar. Öpürəm. İndi onu niyə elədilər? Hə, ora çıxa bilərəm. Ora çıxıramsa, deməli burada nəsə var maraqlı. Və ya lazımlı. Bu nədir ala? Mavi. Bu nədir ala? Qəribə kristal. Yatmağa yer. Amma yata bilmirəm. Lava lampa. Görün nə zor yerdir əsə belə yatmalıq. Sükut içində yata biləcəyin. Dur, getdik. Amma əslində getməyə yeri yoxdur. Məncə elə tam vaxtıdır saat olaraq. Məncə bu bölümü burada bitirə bilərik. Biraz kiçik bölüm ola bilər, biraz böyük indi bilmirəm. Ola bilər ki, bu xatirələri axtarma yerlərini kəsəcəm, siz çox sıxılmayasınız. Amma məncə kifayət qədər oldu, xalça zor xalçadır. Mən sizlə burada sağollaşıram, Məsi də sizlə burada sağollaşır. Stray seriyasına baxırdı Stray Interceptum kanalında. Sağ olun, növbəti videoda görüşənə dək.